Təzyiqdən əziyyət çəkirsən, illər boyu təzyiq problemi var. Təzyiq səni çox narahat eləyir, onda yaxın əyləş. Biz Azərbaycanda elə düşünürük ki, təzyiq dərmanı biz ömrümüzün axırına kimi atmalıyıq. Yox, elə bir şey yoxdur. Təzyiqdən əziyyət çəkən şəxslərim, təzyiq problemi olan şəxslərim yaxın əyləşsin. Gəlin sizə təzyiqi son deyəcək, təzyiqi aradan qaldıra biləcək və təzyiq kimi problemlər kökünü aradan qaldıra biləcək bir məhsulu məsləhət görürəm. İlk öncə kanalımıza abunə olun ki, daha çox belə bir faydalı məhsulları siz daha çox qabağınıza çıxar və daha çox görəsiniz. Hansı məhsul? Antilipid çay. Bu Tibet proqramına aiddir və bu sizə antilipid çay sayəsində sənin təzyiqi stabilləşəcək və təzyiqi bədəndə yarada biləcək fəsadların qarşısını alacaq. Əgər sən də antilipid çay əldə etmək istəyirsənsə, profilimdə qeyd etdiyim əlaqə nömrəm var. Yəni həmin əlaqə nömrəm varsa, ya da ki, yoruma yazın, mən sizə əlaqə nömrəsi verim və bu əlaqə nömrəsi vasitəsilə əlaqə saxlayıb lipid çayı alıb istifadə edin. Nəticəni özünüz özün gözünüz görsün. Antilipid çay istifadə edən pasientlər belə deyək, 15 il, 20 il ömrü uzun.